Herkesin sülh sazişinin imzalanacağını gözlediği bir vaxtda Ermənistanda sülhə karşı münasibətin öyrənilməsi üçün sorğu keçirilib. Onların əksəriyyəti düşünür ki, bu məsələnin tez həll olması vacibdir. Bəs siz necə düşünürsünüz? Fikirlərinizi şərh bölməsində bildirə bilərsiniz. Mən optimistəm. Hər zaman yaxşı gözləntilərim var. Əminəm ki, hər şey yaxşı olacaq. Mənim arzum odur ki, ölkəmizdə vəziyyət yaxşılaşsın, sülh olsun. Çox böyük itkilərimiz oldu. Bunların yenidən təkrar olmasını istəmirəm. Belə davam edərsə, bizim heç bir gələcəyimiz olmayacaq. Biz başsız atlı kimiyik. Rəhbərlik nə bizim haqqımızda, nə də gələcək nəsillər haqqında düşünür. Ölkədə belə vəziyyət olduğu halda sülhdən danışmaq çətindir. Düşünürəm ki, indi bu mümkün deyil. Fikrimcə, sülh danışıqlarına hazır deyilik. Bugün özümüz özümüzə quyu qazırıq. Ölkənin gələcəyi üçün baş nazirimizin yanında olmalıyıq və ölkənin çətin vəziyyətdən çıxması üçün mümkün olan hər şeyi etməliyik. Müxalifətin oyunları ölkəni çox çətin vəziyyətə salacaq. Yollar açılsa yaxşı olar. Oradan azərbaycanlılar da keçər biz də. Nə fərqi var ki, onsuz da bir-birimizə mane olmuruq. Mən bu yoldan istifadə edirəm. Hər şey yaxşıdır. Onlar heç zaman məni narahat etmirlər. Düşünürəm ki, hər şey yaxşı olacaq. Azərbaycanlılar öz sərhəddini, öz torpağını qoruyur, bizimkilər isə bizimkini. Belə, deməli, ümumi mənzərəyə nəzər salanda o görünür ki, bunlar hələ düşünmə mərhələsindədirlər. Fikrimcə, artıq düşünməkdən keçib. Zaman bizim yox, sizin əleyhinizə işləyir. Məsləhət görərdim ki, nə qədər gec deyil, imzanı qəbul edin. Allah göstərməsin, bizim imzamızı yenidən görəsiniz. Kanalımıza abunə olaraq bizə dəstək olun və hər gün ən yeni xəbərlərdən xəbərdar olun.